Salam, hörmətli Cəbhə TV izləyiciləri. Bugünkü canlı yayımda aparıcı mən Elnarə Kərimova və qonağımız siyasi şərhçi Mübariz Göyüşlü olacaq. Hoş gəlmisiniz Mübariz Salam, bəy. Salam, hoş gördük. Mübariz bəy, gündəmimiz yenə Azərbaycan-Ermənistan münasibətləri və gözlənilən sülh müqaviləsi ilə bağlıdır. Amma öncə ondan başlayaq ki, yəqin siz də dünən mətbuatda izlədiniz. Azərbaycanın Xarici İşlər Nazirliyi Fransanın ölkəmizdəki səfirini dəvət edib və ona nota təqdim olunub. Eyni zamanda səfirliyin iki əməkdaşının diplomatik statuslarına uyğun olmayan davranışlar sərgilədiyinə görə Azərbaycanı tərk eləməsi tələb olunub. Və beləliklə də Azərbaycan dövləti bir daha öz daxili işlərinə kənar müdaxilənin yol verilməz olduğunu Fransanın diqqətinə çatdırıb. Siz necə düşünürsünüz? Bundan sonra Fransanın Azərbaycana qarşı münasibətlərində hansısa bir dəyişiklik gözlənilir mi? Yoxsa Fransa ilə öz fəaliyyətini bundan sonra da əvvəlki istiqamətdə davam etdirəcək? Təşəkkür edirəm. Bir daha salamlayıram. Düşünürəm ki, Fransa dəyişiklik eləməlidir siyasətində. Fransanın Cənubi Qafqaz, Fransanın Azərbaycana münasibəti yanlış məsələlər üzərində qurulubdur. Yanlış təhlillər üzərində, yanlış qərarlar üzərində, yanlış addımlar üzərində qurulub və bu uğura aparan bir məsələ deyil. Uğuru qoyuram bir kənara, Fransanın buradakı maraqlarını təmin edə biləcək məsələ deyil. Əksinə zərbə vuracaq bir məsələdir və zərbə vurmaqda da davam edir. Çünki Cənubi Qafqazın ən güclü dövləti, məsələn Azərbaycan Respublikasıdır. Cənubi Qafqazın ən etibarlı dövləti ilə Azərbaycan Respublikasıdır. Hər zaman öz imzasına, partnerlarına, müttəfiqlərinə, əməkdaşlıq etdiyi ölkələrə və təşkilatlara münasibətdə bəli, hər zaman sadiqlik göstəribdir. Hansı vədə sözü veribsə, hara imza atıbsa, bu məsələləri yerinə yetiribdir. Və Fransanın Azərbaycana qarşı iddiaları əsassızdır, əsilsizdir. Azərbaycan Qarabağda heç bir etnik təmizləmə həyata keçirməyibdir. Azərbaycan öz ərazi bütövlüyünü bərpa eləyib, suverenliyini bərpa eləyib. Yəni, Fransanın davranışlarına belə çıxır ki, biz suverenliyimizi bərpa etməməliydik. Biz ərazi bütövlüyümüzü bərpa etməməliydik. Yəni, bu davranışlardan gəlinən məntiqi nəticə bizdə yaranan təəssürat bundan ibarətdir. Və Fransa Azərbaycana qarşı göstərdiyi münasibətlərin qarşılığını adekvat olaraq alır. Amma Fransa hər halda bunu bilməmiş də deyildi. Yəni, böyük dövlətdir, xarici siyasəti uzun-uzun illər ərzində formalaşıb, hər halda bir müəyyən bir strategiyası var və yəni Azərbaycana qarşı bu münasibətin nə ilə nəticələnəcəyini də əvvəlcədən proqnozlaşdıra biləcək bir gücdə idi. Amma buna baxmayaraq öz addımlarında davam edirdi. Sizcə niyə? Baxın, ola bilər ki, təbii ki, mən də razılaşıram sizlə və bölüşürəm o fikri ki, Fransa doğrudan da böyük bir dövlətdir, böyük mədəniyyət yaratmış bir xalqın dövlətidir və təəssüf ki, belə bir böyük dövlətin ənənəsi, tarixi, mədəniyyəti olan xalqın dövlətinə bu günləri diletant qərarlar qəbul etdiyi ilə bağlı təəssürat yaranan rəhbərlər. Makron kimi şəxs rəhbərliyi eləyir və onun aparatı rəhbərliyi eləyir. Və bəlkə də böyük dövlətik anlayışı onları da bir yanlışlığa sövq eləyir, baş gicəllənməsi yaradır bəlkə də. Böyük dövlətsən deyə bütün atdığın addımlara görə, məsuliyyətsiz addımlara görə hər zaman zorakılığa salıb, belə deyək, əsassız tələblər irəli sürüb təmin olunacağını gözləmək yanlışlıqdır. Və ümumiyyətlə, mən sizə deyim ki, artıq elə bir situasiya yaranır ki, dünyada geosiyasi mənada Cənubi Qafqazın lider dövləti Azərbaycandır. Onun qonşuları ilə üç formatında problemlərin həlli istiqamətində məsələlərə köhlənirik. Burada Türkiyənin təsir imkanları get-gedə artır. 30 il əvvəlki Türkiyə deyil, Azərbaycan, 30 il əvvəlki Azərbaycan deyil. Yəni, bu mənada hətta Fransa... Hətta 3 il əvvəlki Azərbaycan əlbəttə, belə deyil. Əlbəttə, Fransa bu mənada biraz öz davranışlarına diqqət etməyə borcludur. Baxın, Afrikada uduzur.
Peki də, yanlış həm də onun belə deyək də acısını Əgər başqa acısını bir bölgədə təmin eləməyə çalışır. Yanlışdır. Yəni acı çəkərək acısından yana belə addım atırsa bu da yanlışdır. Məsələn Nigerdə Fransanı belə açıq danışmaq lazımdır. Bir abırcasına qovdular. Başqa digər ölkələrdə də bu günlər neo müstəmləkəçilik siyasəti yürüdən Fransanın digər ölkələrdə də ona qarşı etirazlar var. Və bu qədər məsələlərə qarşılığında Cənubi Qafqazda əgər öz mövcudluğunu siyasi, sosial, iqtisadi, humanitar, nəqliyyat, kommunikasiya, ticarət və s. istiqamətlərdə öz mövcudluğunu görürsənsə, bunu normal əməkdaşlıq müstəvisində həyata keçirəcəksən. Diktə dili ilə deyil, ultimativ şəkildə deyil. BMT Təhlükəsizlik Şurasının üzvü olan Fransa 44 günlük müharibədə və ondan sonra bir neçə dəfə Azərbaycan-Ermənistan məsələsini haqsız iddialarla müzakirəyə çıxartmağa cəhd göstərdi. Müzakirəyə çıxardandan sonra da Azərbaycan əleyhinə qətnamə qəbul olunmasına cəhd göstərdi və hər dəfə də biabırçılıqla proses sonuçlandı. Yəni, ən azı bu məsələlərdən də bir dərs götürüm. Təəssüf ki, bu davam edir və biz bir neçə gündür ki, mətbuatdan oxuyuruq ki, Fransa kəşfiyyatı Cənubi Qafqazda, Moldovada, Ukraynada, daha bir neçə ərazilərdə qarşısına müəyyən tələblər qoyulmuş bu Fransa kəşfiyyatının nümayəndələri biabırçılıqla qarşılaşıblar. İfşa olunublar, Azərbaycan xüsusi xidmət orqanlarının bu məsələdə xüsusi rolu var və bütün bu məsələlər Fransaya, onun xüsusi xidmət orqanlarının rəhbər şəxslərinə və Fransa dövlətinin rəhbərliyinə düşünürəm ki, bir dərs olmalı idi. Bir, axı, davamlı şəkildə sən, bayaqı çox doğru qeyd elədiniz, böyük dövlət olaraq davamlı şəkildə sən belə bir uğursuz addımlarla öz dövlətinin, xalqının maraqlarını təhlükəyə və problemlərə atırsansa, bu siyasəti dəyişmək lazımdır. Və başqa bir məqam, Ermənistanı silahlandırma məqamı. Ermənistanı silahlandırması Fransanın, BMT Təhlükəsizlik Şurasının üzvü olan Fransa sülh və təhlükəsizlik üçün çalışmalıdır bölgədə. Ermənistanı davamlı olaraq silahlandırmaq nəyə hesablanan bir məsələdir? Təbii ki, bu Ermənistanın təcavüzkarlıq istəyini, arzularını artıra bilərsən, bölgədə sülh əvəzinə müharibə gündəliyi yarada bilərsən, sönməkdə olan münaqişə ocağını yenidən qızışdıra bilərsən ki, son 3 ayda Azərbaycan-Ermənistan arasında hələ belə sakit bir dövr müşahidə olunmamışdı. Yəni, əgər bu qədər faktlardan sonra da Fransa davam elətdirirsə bu, belə deyək, ziyanlı fəaliyyətini, destruktiv fəaliyyətini və baxırsınız, iki diplomatı da onun ölkədən qovuldu faktik olaraq. Bu, Fransa üçün, Fransa diplomatiya tarixi üçün biabırçı və qara ləkə kimi bir məsələdir. Mübariz bəy, maraq doğuran bir məsələ də Sankt-Peterburq görüşü oldu, xüsusilə Sankt-Peterburq görüşündəki görüntülər. Sizdə necə təəssürat yaradı? Müstəqil Dövlətlər Birliyi belə deyək, formal da olsa fəaliyyətini davam elətdirir və Rusiyanın bütün o cəhdlərinə rəğmən, düzdür, ötən hər il biz onun daha da zəiflədiyinin şahidi oluruq. Artıq bəzi ölkələr buradan çıxmaq üçün fürsət axtarırlar, xüsusən də Ermənistan, yəni bu istiqamətdə çox çabalayır, yəni bu addım atmaq üçün. Növbəti görüşlərdən biri idi, yəni belə bir müstəsna qərarlar qəbul olunduğunu və yaxud da proseslərə təsir imkanlarının olduğunu söyləmək mümkün deyil. Bizim üçün önəmli olan bu idi ki, Ermənistanın başnazirinin də iştirakı var idi və ayaq üstü də olsa Azərbaycan-Ermənistan rəhbərliyi sülh gündəliyini müzakirə etmiş oldular. Təbii ki, belə bir ayaqüstü görüşdə əvvəlcədən xüsusi gündəliyi planlaşdırılmamış məsələlərlə bağlı görüşdə
konkret nəticələrin əldə olunacağına inanmaq sadəlövhü yox. Sadəcə gələcəyə doğru bir addım kimi. İstənilən halda, yəni münaqişədənsə, müharibədənsə, gərginlikdənsə, görüşlər, müzakirələr, diskussiyalar, problemin aradakı məsələlərin aydınlaşdırılmasına hesablanan addımların atılması təqdirə layiqdir. Amma və lakin bu görüşlərin məntiqi nəticəsi olmalı. Bu nəticəsiz, biz 30 ilə yaxın nəticəsiz görüşlər bizi yordu. Bezdirdi. Bəli. Səfərləri ümumilli lider Heydər Əliyev yaxşı deyirdi ki, yəni əgər bu oğlandırsa evləndirmək lazımdır, qızdırsa ərə vermək lazımdır. Yəni artıq o böyüyübdü, yaşa dolubdu. Bu mənada biz daha bir 30 il mi deyim, 10 il mi deyim, 5 il mi deyim gözləyəcək bir durumda deyil. Yəni gözləməyə ehtiyac yoxdur. Yəqin ki Ermənistanda da Paşinyan ehtiyatla da olsa müəyyən pozitiv mesajları biz hiss eləməkdəyik. Mən pozitiv təqdir olunan addımlarını müşahidə etməkdəyik Ermənistanın. Ehtiyatla qorxa-qorxa da olsa Paşinyan. Çünki daxildə radikal müxalifətdən, onun dəstək aldığı xaricdəki havadarlarından, bir də Paşinyanın özünün aslı olduğu xaricdə onun havadarları var. Bəli, onların pul var, verirlər, onlara siyasi dəstək verirlər. O məsələləri nəzərə alaraq yəqin ki, ehtiyatla bu addımları atmağa çalışır. Müəyyən ilkin nəticələrin olduğu da söylənir, amma bu bizi qane etmir. Başqa bir məqam var ki, baxın, ayaqüstü görüş keçirilir, baş nazirlərin müavinləri görüşürlər, xarici işlər nazirləri görüşürlər. Müəyyən qərarlar da olur hətta. Qərarlar da olur və Ermənistan daha sonra nə edir? Silahlanır. Ermənistan Hindistandan, Fransadan, indi Yunanistandan danışıqlar aparmaqdadır. Bugün bir informasiya dətdə yayıldı ki, Hindistandan hərbi əməkdaşlığı genişləndirmək niyyətlədir və Hindistan əgər yəni planlar həyata keçsə, Ermənistanı silahlandıracaq ən böyük dövlət olacaq. Bəli, bəli. Üstəlik 700 kilometrə qədər uça biləcək raketlərin verilməsi ilə bağlı müzakirələrin aparılması təbii ki, bu bizi qane etmir. Azərbaycan əleyhinə qaralama kampaniyasında aktiv iştirak eləmək, Azərbaycanın güya Qarabağdakı ermənilərə deportasiya etməsi, nə bilim, problem yaratması və s. kimi bax, bu çıxışlar, bu cür proseslər sülh prosesini kölgə altına ala bilən məsələdir. Bunları yığışdırarsa, Ermənistan bunları son qoyarsa və doğrudan da sülh əldə olunması, sərhədlərin müəyyənləşdirilməsi üçün daha ciddi və real addımlar atarsa, biz prosesə daha tez nail ola bilərik. Baxın, 2023-cü ildə itirilmiş il kimi sayıla bilər. Halbuki bizim yay dövründə, ondan sonraki bir neçə ay ərzində aparılan intensiv danışıqlar, sentyabra qədər belə deyək də, aparılan intensiv danışıqlar ümid verici bir fikirlər yaratmışdı. Brüsseldə, Vaşinqtonda, Moskvada ki, yəni, ən azından sülh sazişi imzalana bilər artıq. Dekabr ayının sonlarıdır və düşünmürəm ki, bu bir neçə gündə də bu sülh sazişi imzalanacaqdır. Bu 2024-cü ilə qaldı. Əgər bu şəkildə davranış olacaqsa, 2024-də də bunun əldə olunmasında təbii ki, çətinliklər ola bilər. Bəs bəy, diqqət çəkən məsələlərdən biri də yanvarın 1-i tarixi ilə bağlıdır. Əslində, bu böyük anlamda Azərbaycan üçün heç nə ifadə eləmir. Çünki Azərbaycan artıq öz məsələsini həll eləyib, suverenliyini bərpa eləyib, ərazi bütövlüyünü tam bərpa eləyib. Amma son gələn informasiyalar belədir ki, qondarma rejimin özünü buraxması ilə bağlı qərarın ləğvinə dair bəzi müzakirələr gedir və Şahramanyanı bu sənədi, belə deyək də, o əslində bəlkə də heç hüquqi qüvvəsi olmayan sənədi geri götürməyə təhrik eləyirlər, məcbur eləyirlər. Bəzi ekspertlər bildirirlər ki, bu əslində Azərbaycana qarşı yönəlmiş bir addım deyil, çünki Ermənistanda da yaxşı bilirlər ki, məsələ Azərbaycanla bağlı, məsələ artıq bitib. Bu daxildə siyasi qüvvələrin bir-birinə təzyiq mexanizmidir və daha çox Paşinyana qarşı atılmış addımdır. Siz necə dəyərləndirirsiniz? Mümkün görünür. Əvvəla Şahramanyanın indi o ziddiyyətli açıqlamaları ki, biz ləğv etməmişik, bu ləğv qərarı yoxdur ortada falan, nə bilim nə. Bu heç nə situasiyanı dəyişmir. Dağlıq Qarabağ Respublikası dırnaqarası deyilən məsələ, əgər varsa da belə sənəd üzərində, bu qeyri-hükumət təşkilatı səviyyəsində olan bir məsələdir. Odu söndürüb küllə oynamaq deyirlər buna. Paşinyanın bayaq qeyd elədiyim cəsarəti çatırsa və
ve Azərbaycanla sülh gündəliyinə sadiq qalırsa, o Şahramanyanı da, digərlərini də, onların İrəvandakı təmsilçiliyini də bağlaması lazımdır. Ve Paşinyanın partiyasından olan millet vəkillərinin, nümayəndələrinin açıqlamalarını hiss olunur ki, onlar narahatdırlar bu məsələdən. Dediyiniz kimi, Qarabağ kartı uzun illər Ermənistan siyasətində qarşılıqlı olaraq bir-birinə qarşı ittihamların yaranması, hakimiyyətə gəlmək, hakimiyyəti devirmək məsələlərində istifadə olunubdur. Bugün də köhnə müxalifət, radikal köhnə müxalifət, onların havadarları başlarında hələ də o hava qalıbdır. Yəni bu kartdan istifadə edərək Paşinyana qarşı təzyiq edib onu zəiflətmək, hakimiyyətini devirməyə qədər düşüncələri ola bilər. Çünki bu kartdan daim istifadə olunub. Amma bu məsələlər artıq keçmişdir. Məsələlər tarix olub. 30 il əvvəl ona görə bu kartdan istifadə edə bildilər ki, o zaman Azərbaycan çox zəif idi. Bizim müttəfiqlərimiz də zəif idi, demək olar ki, yox idi və Rusiya bu bölgədə Kobud və Brazilyadan at oynadırdı və istədiyini eləyirdi. İstədiyini etdiyi işlərdən biri də bu idi ki, Qarabağın ermənilər tərəfindən işğalına göz yumdu və hətta şərait yaratdı. İndi o məsələlər yoxdur. Yəni bunu nə Rusiya eləyə bilməz, nə Fransa eləyə bilməz. Ermənistan da bunu etmək imkanları yoxdur. Cənab prezident müsahibələrinin sonunda qeyd elədi ki, müsahibələrin birində qeyd elədi ki, 44 günlük müharibədə Ermənistan özü etiraf etmişdi ki, minlərlə ordudan qaçan fərazi var. Dezertirdir onlar. Yəni belə bir ordunun yəni təmsilçiləri bu olan ordu nə nail ola bilər? Heç bir şeyə. Bu mənada onlar yaxşı olar ki, bu mövzunu tamamilə bitirsinlər. Yanvar ayının birindən bitəcəyini elan etmişdilər. Bu vədə, bu bəyanata sadiq qalmaq lazımdır. İrəvandakı o Qarabağ Respublikası adlı qondarma dırnaqarası o strukturu təmsilçiliyini ləğv eləmək lazımdır. O ofisi bağlamaq lazımdır. Və bu adla çıxış etmək istəyən, bu adla hər hansısa bir addım atmaq istəyən hər bir kəs Ermənistanda cəzalandırılmalıdır. Paşinyan bu işləri görərsə, bu da Azərbaycanla sülh məsələsində irəliyə doğru atılmış addımlardan biri olacaq. Amma onu da nəzərə alaq ki, yəni erməni cəmiyyəti hələ də o beynindəki o hava, belə deyək də, o utopik fikirlər hələ də erməni cəmiyyətini tərk eləməyib və Paşinyan da yəqin ki, yaxşı bilir ki, bu addımlar kifayət qədər radikal addımlar ola bilər və cəmiyyətdə ona qarşı mənfi əhval ruhiyyənin yaranmasına səbəb ola bilər. Yəni bunu da nəzərə almaq lazımdır. Erməni cəmiyyətinin kiçik bir qismi bu qənaətdədir. Əgər böyük bir qismi bu qənaətdə olsaydı, Paşinyan müharibədə məğlub olmuş, darmadağın olmuş, kapitulyasiya aktı imzalamış bir ölkənin baş hökumətinin rəhbəri kimi seçki növbədən kənar seçkiləri uduzardı. Əgər erməni sadə ermənilər ona səs veriblərsə və Paşinyan da gəlib bundan başı gicəllənməsin, anlasın ki sadə ermənilər bu Qarabağ məsələsini bitməsini istəyirlər və tələb edirlər. Onlar Qarabağın Azərbaycana məxsus olduğunu bilirlər, etiraf edirlər və Qarabağı iddialarının olmadığını bununla göstərirlər. Bir qrup orada radikallar var, daşınaqlar, kilsənin dəstək verdiyi və xaricdəki erməni lobbisi. Bunlar müəyyən bir o stəkanda fırtına yaratmaq istəyirlər. Amma bu məsələlər keçmiş oldu, tarix oldu və onların da bir qismi çox böyük həvəslə Bakıda çay içmək istəyirdilər. İndi onlara bizim müvafiq qurumların təmsilçiləri Bakıda o çayı təklif edirlər, təqdim edirlər. Bəli, yəni o layiqli cəzalarını alacaqlar. Bundan sonra bu istiqamətdə cəhd göstərən hər bir kəs də amansız şəkildə cəzalandırılacaq. Bəzi necə düşünürsünüz? Baxın, münasibətlərin indiki yerində təbii ki, İki tərəfli görüşlər davam edir, vasitəçilik təklifləri var, baxmayaraq ki, Azərbaycan vasitəçilik təkliflərinin artıq belə deyək də, dövlət olaraq İhtiyac bizə gərəkli olmadığını bildirir. Belə bir şəraitdə sülh müqaviləsindən sonra və yaxud sülh müqaviləsində hazırlıq prosesi olaraq Qarabağdan könüllü gedən ermənilərin heç olmasa müəyyən bir qrupunun geri qaytarılması kimi bir addım düşünülə bilərmi? Ümumiyyətlə, necə düşünürsünüz? Yəni, Qarabağdan gedən ermənilər geri qayıdacaq mı? Qarabağda yaşamış olan, doğulub, boya başa çatan ermənilər üçün müraciət edərlərsə Azərbaycan müvafiq qurumları və onlayn portal da yaradılıb. Azərbaycan müvafiq qurumları bunu nəzərdən keçirib lazımi qərarları verəcəkdir. Amma mən düşünürəm ki, onların qayıtması və ya qayıtmaması məsələsində biz o qədər özümüzə problem etməməliyik və qayıtmasalar daha yaxşı olar.
Azərbaycan torpağında o ermənilərə yer yoxdur. Çünki onlar bizim onlara etdiyimiz güzəşti, bizim onlara göstərdiyimiz xoş münasibəti, verdiyimiz çörəyi, suyu, yaratdığımız şəraiti dəyərləndirə bilmədilər. Xəyanət elədilər, Azərbaycan konstitusiyasını pozdular, Azərbaycan ərazi bütövlüyünün suverenliyinə qarşı addımlar attılar. Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətinə qarşı dövləti cinayət işlətdilər. O ermənilərin burada yeri yoxdur. Mən bunu açıq şəkildə də deyirəm və heç düşünürəm ki, Azərbaycan cəmiyyəti bu məsələni də özünə böyük bir problem kimi də etməməlidir. Qalan var bir qisim, buyursunlar, yəni onlar üçün heç bir problem də yoxdur. Yoxdur. Bugünə qədər də görürsünüz ki, o ermənilər Xankəndidə vətəndaşlar qalırlar. Sığınacaq hər cür şəraitdə yaradılır. Heç o separatçı qurum belə şərait yaratmırdı ki, onlara Azərbaycan dövləti belə şərait yaradır. Biz bunu onlara çoxdan deyirdik. Onlar bizi dinləmirdilər, eşitmirdilər. Və digərləri ilə bağlı məsələlər də getsin Fransa nə qədər istəyir müzakirə eləsin. Yəni bu məsələlər bizi bir o qədər narahat etməməlidir. Yox, əgər qarşılıqlı olaraq belə bir məsələ varsa, o zaman bizim də mövzumuz açıqdır. Qərb Azərbaycanlıların Ermənistana qayıtması məsələsi. Mən bu məsələyə gəlmək istəyirdim. Bu məsələ ilə də bağlı müzakirələr. Bu bizim daha təbii haqqımızdır. Nəinki ermənilərin Qarabağda yaşaması məsələsi. Çünki onlar gəlmədi. Biz isə Qərb Azərbaycanda doğma torpağımızda yaşamışıq. Amma hər halda Ermənistan hakimiyyəti də belə deyək də ölkəsinin daxilində çox saylı Azərbaycan icmasını qəbul eləməyə və onlarla bir yaşamağa mən millətlər arası münasibətlərdən hələ danışmıram. Hazır deyil. Yəni Ermənistanın nə buna iqtisadi indiki halda potensialı var. Çünki oradan gələn kütləvi şəkildə köçüb gəlməyə məcbur olan azərbaycanlıların bütün mülkləri, o belə deyək də, o mülklərə olan hüquqları hamısı beynəlxalq qanunlarla təsbit olunub və əgər onlar geri qayıdarlarsa Ermənistan bu qanunları icra eləməli və bu mülkiyyət hüquqlarını tanımalıdır. Ermənistanın indiki şəraitində sizcə bu nə qədər real görünür? Biz demirik ki, yəni birdən-birə bu proses həyata keçirilməlidir. Yəni bizim bir neçə yüz min Qərb Azərbaycandan qaçqınlarımız var. Əlbəttə biz də anlayırıq ki, iki dövlət arasında, xalq arasında gərgin ən azı iki Qarabağ müharibəsi var, çox böyük problemlər var, dərin yaralar var, bunlar sarılmalıdır, bu sağalmalıdır. Amma ən azından kiçik addımlarla da olsa, xırda qərarlarla da, ilkin qərarlarla da olsa, bu qərarlılığını göstərməlidir Ermənistan hakimiyyəti. Biz onu da görə bilmirik. Yəni, onlar da bu məsələni elə bir şəkildə təqdim edirlər ki, sanki Azərbaycanın Ermənistan Respublikasına ərazi iddiası kimi. Yəni, bu absurd məsələdir. Dəhliz deyirik, deyirlər ki, bu ərazi iddiasıdır. O torpaqlarda yaşamış dədə-baba torpaqlarında yaşamış Azərbaycanlar qayıtmalıdır deyirik, deyirlər ərazi iddiasıdır. Yəni, bu qədər xəstə bir toplumla biz qonşuyuq. Amma Qərb Azərbaycanın ora qayıtması məsələsi və bu tarixi yəni onların haqqı sənədlərlə, sübutlarla, faktlarla yəni ortadadır. Əgər bunu Ermənistan qəbul etməyəcəksə, bu məsələdə problemlər yaratmaqda davam edəcəksə, münasibətlərin normallaşması üçün daha çox zaman tələb olunacaq. Başqa bir tərəfdən biz də Qarabağa qayıtmaq istəyən erməniləri qətiyyən bura qoymayacaq və qoymamaqda da haqqımız var. Necə olur ki, sən tarixi dədə-baba torpağında yaşamış insanları qovursan və bunu rahat bir şəkildə dünyaya da elan edirsən, bu qərarından geri çəkilmirsən, amma İrandan, Türkiyədən, Rusiyadan, Ərəb ölkələrindən bura köçürülmə ermənilərin bəli, dövləti cinayət törətmiş, Azərbaycan xalqına qarşı, Azərbaycan xalqına faciələr yaşatmış bir ermənilərin burada yaşamaq haqqını belə inadla tələb edirsən və bu məsələni arxasında dayanırsan. Ona görə də hər bir şey qarşılıqlıdır, bütün addımlar qarşılıqlı olaraq atılır. Adekvat biz attığımız addımın qarşılığını görməsək, yəni təbii ki, biz onun ardının getməsinə, davam etməsinə imkan verməyəcəyik. Yəni ki, bu sülh müqaviləsindən sonra müzakirə olunacaq məsələlər ola bilər də. Yəni bunu sülh müqaviləsinə, ekspertlər deyirlər ki, sülh müqaviləsinə, yəni bu qayıdış məsələlərinin daxil edilməsi o qədər də gözlənilən deyil. Bilirsiniz, əvvəla bir sülh müqaviləsinin imzalaması ilə ki, biz hələ onu imzalayıb Ermənistan tərəfinin davranışlarına görə imzalayıb bitirə bilmirik.
Laf imzalansa da belə bütün məsələlərin bu sənəd imzalanandan sonra mütləq və sürətli bir şəkildə qaydaya düşəcəyini düşünmək də sadə lüflükdür. Bayaq qeyd elədim, ən azı iki Qarabağ müharibəsi baş veribdir aramızda. Hələ ondan qabaqki tarixi o hadisələr demirəm. Yəni bu toplumlar bu qədər bir-birinə gərgin münasibətlərdə oldu. Birdən-birə münasibətdən qaydaya düşməsi mümkünsüzdür. Amma Ermənistanın biz bu məsələdə iradəsini görə bilmirik. Problem ondadır. Biz Ermənistanın bu məsələdə qətiyyətini görə bilmirik. Başda da Paşinyan olmaqla. Bu sülh sazişində hansısa bir formada ümumiləşdirilmiş bir şəkildə əksini tapa da bilər, tapmaya da bilər. Taparsa o müsbət, tapmazsa gələcəkdə bunun üçün də ayrıca bir sənəd şəklində, müzakirələr nəticəsində ayrıca bir sənəd halında da hazırlamaq olar. Önəmli olan o kağız parçasının imzalanması ilə yanaşı və daha çox önəmli olan Ermənistanın, yenə deyim, bu məsələdə qərarlı olması, Ermənistanın verdiyi qərarlardan qaçmaması və Paşinyanın bu məsələləri icra etməsidir. Önəmli olan budur. İrəvanla bağlı, yəni İrəvanın o siyasi iradəsi ilə bağlı bildirdiniz. Bugün Ermənistan parlamentinin spikeri Alen Simonyandan bir açıqlama gəlib. O bildirir ki, Azərbaycan və Ermənistan arasında sülh heç vaxt bu qədər yaxın olmayıb. Biz sülh prosesini irəli aparırıq. Azərbaycan tərəfinin də oxşar yanaşması var. Bəzi məsələlər qalır, amma düşünürəm ki, biz bunu danışıqlar yolu ilə həll eləyə bilərik. Necə düşünürsünüz? Yəni, qeyd edilir ki, çıxışının arxasında Azərbaycan Cənubi Qafqazda sülhün bərqərar olmasına kömək edən addımlar atır. İrəvanla Bakı arasında sazişin bağlanması mümkündür. Bu İrəvanın növbəti belə deyək, söz oyunudur, yoxsa elə doğrudan da artıq başa düşüblər ki, sülhdən qaçış yoxdur? Ermənistan parlamentinin spikeri son dövrlər belə deyək, ədalətli fikirlər səsləndirməyə sanki çalışır. Sanki daha belə mövqeyində bəli. Daha sabit görünür. İnanmaq istəyərdik. Yəni, biz ermənilərdən belə bir məsələləri görə bilmirik. Çünki tez-tez fikrini, sözünü, qərarını dəyişən bir toplum təəssüratı yaradıblar bizdə. Amma erməni parlamentinin spikerinin bu son açıqlamaları hesab edirəm ki, sülh prosesində bir irəliyə doğru yeni addımların atılmasına təkan verə bilər. Paşinyan da yəqin ki, bu fikirləri bölüşür. Azərbaycan tərəfdən də fikirlər səslənir ki, yəni biz sülh bağlamaq üçün heç zaman bu qədər bir-birimizə yaxın olmamışıq. Yəni, münasibətlərin durumu bu qədər yaxın olmayıbdır. Biz bunlara artıq bir neçə məsələnin də razılaşdırılığına bağlı fikirlər səslənir. İndi biz qeydlərimizi eləyib Ermənistana təqdim eləmişik. Səhv etməmsə 6-cı dəfədə artıq redaktor olunur, müzakirə olunur. Və əgər digər Ermənistan hakimiyyətindəki digər başda da Paşinyan olmaqla siyasətçilər də bu fikri bölüşürlərsə, bu fikri inkişaf etdirmək istəyirlərsə, əməldə də bunu göstərməlidirlər. Fikri icraya yönəltmək üçün yönəltmək lazımdır, addım atmaq lazımdır və daxildəki və xaricdəki təzyiqlərdən qorxmadan erməni xalqının xeyrinə olan bir məsələdir ki, qonşusu ilə normal münasibətlər qursun. Buna doğru erməni hakimiyyəti addım atmalıdır. Ermənistan hakimiyyətinin də əsas işi öz xalqına xidmətdirsə əgər, öz cibinə deyil, öz gələcək siyasi karyerasına deyil, xalqına xidmətdirsə bu yolu tutmağa məhkumdur. Əksi təqdirdə Azərbaycan ordusu bu dəfə hərəkətlənsə daha biz 23 saat 43 dəqiqəyə deyil, daha tez müddətə İrəvan küçələrində olacaq. Mübariz bəy, sizcə sülhə ən böyük maniyə indiki halda nədir? Yəni, Azərbaycan tərəfdən aydın məsələdir ki, heç bir maniyə və problem yoxdur. Söhbət təkcə Paşinyanın o siyasi iradəsizliyindən gedir, yoxsa Vaşinqtonun mu deyək, Moskvanın mu deyək, Brüsselin mi deyək, siyasi təzyiqindən gedir? Yəni, ən böyük maniyə siz öz fikrinizdə nəyə hesab edirsiniz? Paşinyanın qərarsızlığıdır, yəni qətiyyətsizliyidir və adını da çəkdiyiniz, qeyd elədiyiniz ölkələrin təzyiqləri qarşısında Ermənistanın hər dəfə söz, fikir, qərar dəyişdirməkdir. Baxın, bizə də yəqin ki, təzyiq edirlər və ya etməyə çalışırlar. Təbii Baxırıq ki, da, müşahidə edirik. Amma biz bunlara qarşı cavabımızı veririk. Başda
Amerikan dövlət katibi Antony Blinken cənab prezidentlə danışdı. Prezident İlham Əliyev öz şərtini bəri başdan elan elədi ki, bizim məmurların, bizim yüksək rütbəli şəxslərin Amerikaya girişinə siz qadağa qoymaq istəyirsiniz, amma özünüz gəlib burada müzakirə. Belə bir məsələ yoxdur. Bu qarşılıqlı tənzimlənəcək. Və Blinken bunu qəbul etdi. İndi Fransa, yəni davamlı olaraq Azərbaycana təzyiq edib nələrsə əldə etməyə çalışır. Hansı addım atırsa eyni adekvat da cavabını görür. Bəs Ermənistan Qərbdən hansı tələb, plan, hansı təşəbbüs gəlirsə Paşinyan onu dərhal icra etməyə çalışır. Və yaxud da ki, Paşinyan Azərbaycan ərazi bütövlüyünü dəstəklədiyini elan eləyir, ən azı bəyanat şəklində də olsa, şifahi şəklində də olsa. Onun böyük bacısı Makron çıxır orada Qarabağ ermənilərinin hüquqlarından danışır, orada Dağlıq Qarabağ ifadəsi işlədir, bir arada Amerikan da müəyyən qurumları səsləndirirlər. Ya belə məsələlər əlbəttə ki, bu sülh prosesinə mane olan bir məsələdir. Əgər mən sizlə normal münasibətlər saxlamaq istəyirəmsə, həm danışığımda, həm davranışımda bunu göstərməliyəm. Yox danışığımda müsbət mesajlar verir, davranışımda başqa şeylər göstərəcəmsə, təbii ki, aramızda normal münasibətlərin qurulması mümkün olmayacaqdır. Dövlətlərə də aiddir. Ermənistanın qərarlı şəkildə, ardıcıl şəkildə bu sülh gündəliyinə əməl etməsi lazımdır. Baş bəy, bu hadisələr fonunda son günlər diqqət çəkən məqamlardan biri də Rusiya-Ermənistan münasibətləridir. Buna da toxunmaq istəyirdim. Xüsusilə Rusiyanın Ermənistanda ikinci baş konsulluğunun açacağı artıq rəsmi qaydada təsdiqlənib. Yəni Gümrünün ardından artıq Qafanda da baş konsulluq açırlar. Ermənilər özləri bunu həm də Azərbaycanın qarşısına çəkiləcək sipər kimi belə deyək də dəyərləndirirlər. Azərbaycanın gələcək sanki addımlarından qorunmağın bir yolu hesab edirlər. Üstəlik Paşinyanın bir neçə səfər dəvətinə imtinasından sonra dünən Sankt-Peterburqa getməsi, orada müəyyən müsbət mesajlar verməyə cəhd göstərməsi. Necə fikirləşirsiniz? Rusiya və Ermənistan arasındaki o ziddiyyətləri həll eləmək mümkündürmü? Yəni Moskva Paşinyanı Qərbin caynağından biraz obrazlı desək qoparıb ala biləcəkmi? Hələ ki mübarizə gedir arada və Putin Rusiya biraz səbir göstərir Paşinyanın bu belə deyək dəcəlliklərinə, bəlkə də belə qiymətləndirirlər şıltaqlıqlarına. Sona qədər dözəcəyini Rusiyanın zənn etmirəm. Olsun ki Rusiyanın hazırda başı Ukraynada o müharibəyə Muharebe. qarışıbdır. Yəni biraz o resursları aparır bu məsələlər. Başqa problemli məqamlar var, iqtisadi və s. Amma Ermənistanı bu şəkildə rahat buraxacağını və Paşinyanın bu davranışlarına sona qədər susacağına da zənn etmirəm. Mərhələlərdə də cavablar biz görürük. Bu yuxarı Lars sərhəd keçid məntəqəsi ilə bağlı, sonra Ermənistanın iqtisadi durumunda Rusiyanın, yəni iqtisadi məsələlərində Rusiyanın böyük payı var. Bəli, Çəkisi bəli, bu və digər formada məsələlər çıxır. Siyasi müxalifətin, radikal müxalifətin davranışları Paşinyana qarşı və s. və digər məsələlər. Və bunlar hamısı ümumiyyətlə və əsasən Paşinyana həm də xəbərdarlıqdır. Paşinyanın nə qədər bu məsələlərdə axıra qədər gedəcəyini və s. onu da zaman göstərəcək. Amma Paşinyanın bu son Moskva səfəri kifayət qədər formal bir xarakter daşıyırdı. Yəni, özünüz də müşahidə elədisə, Avrasiya İqtisadi Birliyinin İttifaqının toplantısında bəyan elədi ki, bu siyasi qurum deyil, nəinki geosiyasi qurumdur, heç siyasi qurumda deyil. Bu sırf iqtisadi məsələlər. Yəni, Paşinyan ticarət, iqtisadi məsələləri bəlkə də Rusiya ilə saxlamağa, Amma amma siyasi münasibətləri kəsməyə. Bəli, prinsipial siyasi qərarlar, siyasi müstəvidə, geosiyasi müstəvidə öz yerini o qərbdə görür. Yəni Bunu görür ki, Fransanı, iqtisadi cəhətdən Rusiyadan asılıdır. bəli, o məqam da var və bəlkə də bütün ipləri, bağları birdən-birə kəsməkdən də ehtiyatlanır. Hər halda buna müəyyən əsası var yəqin ki. Və bu proseslərin Rusiya əgər zənn edirsə ki, Paşinyan gedişatda fikrini dəyişəcəkdir. Məsələn, KTMT-nin 2024-cü ildə heç bir təliminin Ermənistanda keçirilməsini, ümumiyyətlə qoymadılar ki, yəni belə bir planda qeyd olunsun. Bunu gündəmdən çıxartmağa çalışırlar. Və yaxud da ki,
Bu il heç bir təlimlərinə qatılmadı. Yəni Ermənistan tərəfi başqa ölkələrdə də keçirilən təlim və yaxud qərarlar qəbul olunur, imzalamır. Faktiki olaraq iflic vəziyyətə salır həmin o təşkilatları. Bax belə bir pat vəziyyət var qarşılıqlı olaraq. Əslində mən sizə deyim ki, Rusiya bəlkə də belə obrazlı deyək, əkdiklərini biçir. Bir yoxdan bir Ermənistan dövləti yaratdı Rusiya. Və qanlı qadalı məsələlər üzərində yaratdı. Tarixi bütün Ermənistanın xəyanətdən ibarət olan bir tarixi var. Və artıq erməni toplumu üçün bu adi bir haldır. İndi bugün Rusiyaya xəyanət edib Fransaya meyillənməyə çalışır. Bu da Rusiyanın etdiyi o atdığı addımların, əməllərin həm də elə yəqin ki, Ermənistan tərəfindən layiqli cavabıdır. Cavabını almaq. Yəni, bitirək bununla da müzakirəni. İndiki halda Rusiya-Ermənistan münasibətlərinin bu həddə qədər kəskinləşməsi həm də Paşinyanın şəxsi ilə bağlı olan məsələdir. Yəni, söhbət təkcə Ermənistan dövlətindən getmir, söhbət indiki halda ancaq Paşinyanın davranışlarından gedir. Hətta bir məqalə oxudum, bildirilir ki, Putin Paşinyana sona qədər dözməyəcək və Prigozinin mümkün taleyini yaşaya bilər. Mümkündür, mümkündür. Yəni, böyük dövlətdir Rusiya. Ermənistan etiraf etməsə də Rusiyanın forpostudur, müstəmləkəsi, yarım müstəmləkəsidir. Orada Ermənistanın dəmir yol nəqliyyatı, Ermənistandakı hərbi hissə, Rusiyanın hərbi hissəsinin yerləşmiş sərhədlərinin Rusiya tərəfindən qorunması, iqtisadiyyatında olan böyük pay, Ermənistanda qaz məsələlərinin böyük əksəriyyətini Rusiya həll edir və hər hansı bir yanlış davranışlarda qiymətlər qalxır, bu hamısı təsir edir. Yuxarılar sərhəd keçid məntəqəsi və s. və digər məsələlər. Yəni, bu bağı birdən-birə qoparması, qırması mümkün deyil Paşinyanın. Bunun üçün qətiyyətli, qərarlı davranışlar göstərərsə də, düşünürəm ki, Rusiyadan sərt cavablar gələcəkdir. Aydında təşəkkür edirik. Biz çox sizə dəvətimizi qəbul edib. Canlı yayınımızda iştirak etdiyinizə görə hörmətli tamaşaçılar qeyd edim ki, bugünkü canlı yayında qonağımız siyasi şərhçi Mübariz Göyüşlü idi. Diqqətinizə görə hər birinizə təşəkkür edirik.